Deyirəm artıq gəlin qonağımızı da elan edək, təqdim edək ki, o da bizim üçün danışsın. Niyə danışsın? Çünki bu da elə bizim... Bəli, onlar danışmağı sevirlər çünki. Bir online radio var ki, bizimlə eyni misiyanı həyata keçirilir. Onların da məqsədi bacarıqlı və savadlı gəncləri təqdim etməkdir. Onlar da bizim kimi göstərir, sadəcə göstərə bilmir, eşitdirir. Və o radio 2x2 ilə əməkdaşlıq edir. Biz bacarıqlı gənclər radionu tapdıq, ötürdük onlar isə bizə bu irəli təşkilatın nəzdində yerləşən irəli radiosunu göstərdilər və biz bugün onları qonaq çağırdıq. Bəli, o zaman elə gəlin təqdim edək. Bugünləri bizim qonağımız İrəli Radiosunun rəhbəri Elvin Səhədbəyli və eyni zamanda radionun aparıcıları Anar Məmmədov, Natəvan Qarayeva və Vəfa Mövlayeva. Xoş gəlib, səfa gətirmişsiniz. Mən amma Anarı tanıyıram. Haradan tanıyırsınız? Çünki həm də voleybolçudum. Bəli, bəli. Belə desən, voleybola da gib çıxmışsan. Arada gedirdim, baxırdım. Çünki bizim həmkarımız İskəndər də voleybol oynayır. Mən adətən sənə baxanda deyəm, görürsən, bu boy niyə balacaq? Demək, özü boyda yerin altında da var. Hər yeri gəzirəm, görürəm, baxıram. Bəli, bəli, hər şeydən xəbərdardım. Dəyərli dostlarımız, Elvin, ümumiyyətlə, bax, elə istəyirik sizdən də başlayaq. Eyni zamanda da qeyd edin, görək ki, bu radio nə vaxt yaranıb, nə vaxtdan fəaliyyət göstərir? Ümumiyyətlə, bizim bu gənclər nə vaxtdan başlayıb işə? Çox sağ olun. İlk olaraq dəvət elədiyinizə görə təşəkkür edirik. Biz də sizi öz radiomuza dəvət edirik, söz verirəm. Böyük məmuniyyətlə. Çox sağ olun. İrəli Radio 2015-ci ildə 2 fevral Gəncə Günü münasibətinə təsis olundu. Ad günümüz eyni idi, biz də 2 fevralda yaranmışıq. Bu ilin 2 fevralında yaranmışıq. Düzə yəb etməz, yübileylərimizi bir keçirərik inşallah. Mütləq, mütləq, gözəl təsadüfdür. Gənclərimiz nə vaxt başlayıb sualına cavab isə odur ki, əslində gənclərimiz mart ayından başlayır, bizdə belə olur. Radioda təcrübə proqramları olur. Artıq bu gənclər 4-cü təcrübə proqramı, 4-cü sezonun iştirakçılarıdır və bunlardan əvvəl, bu aparıcılarımızdan əvvəl bizim digər təcrübəçilərimiz də olub. Onlar indi hal-hazırda təcrübədən yararlanıb digər media şirkətlərində çalışırlar. Ümumiyyətlə, neçə əməkdaşınız var, bax, günü bugün? 11. Mən və 10 aparıcımız. Aparıcılar. Biz radionun məqsədini açıqladıq, amma sizin nə kimi əlavələriniz var? Yəni, təbii ki, biz ümumi olaraq dedik. Radiomuzun məqsədi kommersiya xarakterli deyil, heç bir gəlir yoxdur. Bizim məqsədimiz sırf təcrübədir. Gənclərə təcrübə keçmək, təcrübə proqramında onları nə isə öyrətmək. Təcrübə proqramı gəlib oturub aparmaq, veriliş aparmaq deyil. Eyni zamanda bizim təlimçilərimiz olur. Bu təlimçilər hər hansı bir jurnalist olur, hər hansı bir televiziya aparıcısı olur. Bunlar bizdə təlim keçirir və öz bildiklərini az da olsa bunları öyrətməyə çalışırlar. Və mənə gəlib təsiri var. Biz də gənclər sektorunda çalışırıq. Gənclər üçün bir çox layihələr irəli sürür. Hətta bəzən bir çox verilişlərimizin və bizim rubrikalar arasında oxşarlarımız var. Və sizin necə işverənləriniz var? İşverənlərimiz bəli var. Nə edirlər sizin işverənlər? Bizim işverənlər aparıcılarımızın layihələri, bunlar bizdə belə bir şey var ki, layihələr, hər bir layihə mən tərəfdən irəli sürmüş layihə deyil. Həmin o işverən dediklərimiz... Tapdıq, ürəyi buz kimi saxla, bir dəqiqə gediriyor məqama, tapdıq, artıq ürəyi dönür ki, əsəbdən qırmızılaşdı. Bu irəli də hardan işverən tapılır? Yox, mən sizin işverən rubrikanızı izləmişəm, məlumatım var, amma o işverənlərdən bizdə də var. Odur ki, tapdıq, sənə rəqiblər var. Lakin bizdə Venta var, hansına ki, tapdıq, sizlik 92-46 nömrəsində SMS göndərdiyidən sonra aparacaq. Çünki Venta-da bütün vakansiyalar, şəhərin 90% vakansiyaları Venta-dadır. Və mən deyirəm ki, gəlin bizim işverənlə, sizin işverənlə birləşdirək. Onsuz da biz hər ikisimizdə xeyir amal üçün çalışırıq, insanları işlə təmin edirik. Elə bu işlə təminatı rahatlıqla 2x2 qədər asan keçirik. Tək əldən səs çıxmaz, ikisi birlikdə daha güclüdür. Bizə qoşun. Baş işverən qoyaq tapdığı, qalanları da köməkçi. Bəli, bu intəyə gedirsiniz bütün vakansiyalarla. Təşəkkür edirik, Buz Müzik bəndə. Bax, dediniz ki, bir çox gənclər işə sizinlə bərabər başlayıb. Necə ki, bizdə də 2x2-də bir çox müxbirlərimiz ilk iş təcrübəsi olub. Gənclər, sizin iş təcrübəniz necə olub? İlk iş təcrübənizi buradan başlamışsınız. Odur ki, deyin görək, nə sözünüz varsa rəhbər buradadır. Deyin, gəlsin. İlk iş təcrübəmiz deyəndə ki, başqa yerlərdə təcrübəmiz olub, amma radio sahəsində təcrübəmiz olmamışdı. Facebook sahəsində bu təcrübəni gördük və müraciət etdik və müsahibəyə gələndə Elvin bizi qarşıladı, Elvinlə söhbət etdik və o bəyəndi bizi. Bundan sonra gəldik, öz layihələrimizi irəli sürdük. Elvin layihəmizi bəyəndiyi üçün də bizi qəbul etdi və öz layihələrimizlə verilişimizi təqdim etməyə başladıq. İndi siz hansı layihə ilə, siz biraz layihələr haqqında
danışın, maraqlıdır bizə. Bəlkə uğurluq elədik. Mənim apardığım veriliş Big Box adlanır. Big Box? Big Box, bəli. O böyük qutuda nə var? Böyük qutuda nə var? Müxtəlif sahələrdə çalışmış gənclər, öz sahəsində uğur qazanan gənclər bizim qonağımız olur və bu sahədə necə uğur qazandıqlarını, necə öz işlərini qurduqları barəsində danışırlar və gənclərimizi məlumatlandırırlar. Sən sözü qüvvət... Niyə dedin, gedirdim də soruşmaq uşaqlardan ki, bu bizim daha çox hansı rubrikamıza bənziyir? Dostlar, bir ağızdan deyəcəksiniz ki... Bacardıq, mən buradan dedim siz... Gənc baxış, Sev artıq orada rəngi axarıb, qızım, bax qızın rəngi alıb, ağ verib. Sev, əksinə birləşdirin var gücümüzü və bərabər çalışın. Siz olaraq, onlar sizə ötürün. Nə qədər çox istedadlı, bacarıqlı gənclərimizi biz təqdim etsək, o qədər də olar, popülarlıq qazanacaq. Bizim üçünsə bu əlbəttə nə olacaq? Xoşbəxtlik bir sevinc qatqısı. Buyurun. Mən tələbə olduğum üçün düşündüm ki, daha çox tələbələrin qonaq olduğu bir veriliş hazırlayım və verilişimin adı mənim universitetim oldu. Həm universitetlərində, həm universitetdən kənar aktiv tələbələr dəvət edirəm. Öz fəaliyyətləri haqqında məlumat verirlər, həm də stimul verirlər gənclərə. Onlar özləri kimi elə tələbələri irəli çəkməyə çalışırlar. Bizim bu cür rubrikamızın adı nədir, dostlar? Univer! Univer! Univer Vasika! Həqiqətən də Vasika odur ki, xanımımızla birləşik və biz də bərabər iş vermeyeceksen. Yox, Vasik biraz paxıldı. Şovamız da paxılıymış bizim. Mən heç bilmirdim ki, belə paxıldılar. Yaxşı, mən sevirəm elə bir şey. Anar, voleybolu atmısan yoxsa? Yox, hal-hazırda davam edirəm. Sadəcə fasilə olduğu üçün, yay mövsümü olduğu üçün istirahatdəyik. İnşallah, yəni sentyabr ayına yenə davam edəcək. Sən danışırsan, Orxan orada deyir ki, 100% mənim rubrikamdan bağlı çalışır. Bilmirəm, indi Anar deyəcək ki, Anar, sən neyinirsən? Mən idman veriş aparam, idmandasan veriş aparam. Əlbəttə ki. Əladır, biri TV-də də, biri radyoda da. Biz ikisimiz eyni işi görürük. Biz sizi göstərir, siz bizi dinlədin. Bəli. İnşallah. Buyurun, eşidirik sizi. Mənim verilişimin əsas missiyası bundan ibarətdir ki, yəni idmançılarımızın uğurlarını işıqlandırmaq, eyni zamanda gənclər arasında sağlam həyat tərzini formalaşdırmaqdır. Verilişimizin mövzusu yalnız olimpiya idman növləri deyil, eyni zamanda qeyri-olimpiya idman növləri olur. Biz həmin idman növləri təbliğ edirik. Şükür olsun ki, qonaqlarım İslam Həmrə oyunlarında qızıl, bürünc, yəni mükafatlar sırasında oldular. Verilişimizin reytingi gündən günə hər dəfə artır. Bu da mənə çox sevindirir. Xeyirli, uğurlu olsun, amma yox, Orxan səndən fərqlidir. Çünki bizim Orxan yalnız və yalnız para-olimpiya çempionlarını çəkir və çəkən zamanda onlara deyir, niyə də yox. O yalnız onlara çəkir, sizin sahə biraz daha genişdir, o çox gözəldir. Deyər qonaqlarımızı biz efirə dəvət edirik artıq. Amma bu da uğurda və mənim sizdən evin bir xayişim olacaq. Necə ki, sizin verilişləriniz, bizim öyrəncisinin aparıcılarınızın apardığı verilişlər, bizim bir çox rubrikalarımızın aparıcıları ilə eyni üstə düşdüyü üçün bəlkə biz onlar arasında breyling yaradaq. Ola bilər. Həm sizdən, bizdə. Bizim rubrikamızın aparıcıları sizin efirlərinizdə qonaq olsa və bugünə qədər rastlaşdığı çətinliklərdən, uğurlardan danışsınlar. Bəlkə də ola bilsin ki, elə sizi dinləyən izləyicilər də səhərsi gün efirə çıxmaq istəyər. Sizin köməkliyinizlə, sizdən bir körpə olaraq bizə gəlsinlər. Bəli, ola bilər. Sizin qəhrəmanlarınız da hətta, yəni siz dinlədəcəksiniz onları, dinləyiciləri tanıdacaqsınız. Biz onları çəkib göstərə də bilərik və bizim məqsədimiz də odur ki, onları daha geniş kütləyə tanıtmaq. Və inşallah ki, bu məqsədə də çatarıq. Təşəkkürümüzü bildirik hər birinizə. Gecə-gecə gəldiniz, əhvalımız açıldı. Biraz zarafat etdik. Dostlarımızla bərabər işləməyi nə deyirsiniz? Biz hə deyirik, qaldı məsləhət sizə. Biz hə deyirik, çox sağ olun. O zaman hə deyirik. Xeyir uğur olsun. 2x2 qədər hər şey asan olsun və bundan sonra bizim işbirliyimiz daimi olsun. Mütləq. Bəli, bir daha xatırladırıq ki, biz işbirliyi də kiminlə başladıq? İrəli radyonun rəhbəri Elvin Səhədbəyli və radyonun aparıcıları Anar Məmmədov, Natəvan Qarayeva və Vəfa Mövlayeva eləm.